Aqrar sahədə ixtisaslı kadrların artırılması, gənclərin bu sahəyə marağının yüksəldilməsi üçün Kənd Təsərrüfatı Nazirliyi mütəmadi olaraq layihələr həyata keçirir. Bu məqsədlə atılan addımlardan biri də 2014-cü ildə Kənd Təsərrüfatı Nazirliyi Aqrar Elm İnformasiya Məsləhət Mərkəzi yanında Gənc Alimlər Şurasının yaradılmasıdır. Bugün sözü gedən şura Lənkəran Şəhər Gənclər və İdman İdarəsi ilə birlikdə Lənkəranda gənclərin aqrar sahəyə baxışı və məktəblərin bu sahədə biliklərinin artırılması mövzusunda tədbir keçirib. Tədbirdə həmçinin Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Elm İnformasiya Mərkəzinə daxil olan 8 tədqiqat institutunun Gənc Alimlər Şurasının sədrləri də çıxış edərək Kənd Təsərrüfatı bu sahədə son illər əldə olunan nəticələr, texnoloji yeniliklər barədə gənclərə məlumat veriblər. Qarşıdakı dövrdə həmçinin gənc tədqiqatçıların fəaliyyətinin artırılması üçün onlara metodiki və informasiya dəstəyinin verilməsi və digər məsələlərin nəzərdə tutulduğu bildirilib. Burada bizim iştirak etməyimizdə əsas məqsəd ondan ibarətdir ki, bu gənclərin aqrar sahə ilə bağlı olan fikirlərini öyrənmək, bu sahəyə marağın artırılması, bu sahədə olan demək texnoloji tədqiqatların gənclərə aşılanması və gələcəkdə bu gənclərin tədqiqat institutlarımızla işlənməsi üçün onlara şəraitin yaradılması üçün bir koordinasiya rol oynayır.